5, 6 ve 7. sinif edebiyat dərsliklerine əhat edən layihə ilk dəfə olaraq Gəncə şəhərində təhsil ictimaiyyətinə təqdim olunub. Məqsəd görmə imkanları məhdud olan uşaqlar üçün təhsili bir qədər də asanlaşdırmaqdır, onlar üçün xüsusi imkanların yaradılmasıydı. Layihə çərçivəsində ötən il səsli dərslik az saytı yaradıldı. Bu il isə səsli dərsliklərin mobil tətbiqi yaradılıb. Hər ikisində məqsəd istər mobil dərslik adlandırdığımız mobil tətbiq, istərsə səsli dərsliklərin özünün ilk saytda olan formaları ilkin hədəf qrupu görmə imkanları məhdud olan uşaqlardır və eyni zamanda digər məktəblərin də istifadəsi üçün açıq bir resursdur. İstənilən şəxs bundan istifadə edə bilər. Layihə rəhbəri mobil tətbiqin maraqlı, eyni zamanda tədris üçün effektiv olduğunu bildirdi. Yeni tətbiqin köməyi ilə dərslər daha maraqlı keçəcək, eyni zamanda şagirdlər dərsi daha rahat qavrayacaqlar. Tədrisdə müasir innovativ texnologiyaların genişləndirilməsi və tədris resurslarının yaradılması istiqamətində Azərbaycan təhsilində bir yenilik olan bu sistem şagird və müəllimlər üçün çox tədqirə layiq bir haldır. Layihədə qüsurlu uşaqların tədrisi də nəzərə alınıb. Belə ki, yeni sistem onlar üçün yeni imkanlar açacaq. Bu layihəyə qədər müxtəlif kitabxanalarda, istər görmə məhdudiyyətli uşaqlar üçün olan kitabxanalarda, istər deyək ki, Bakı şəhərinə yerləşən Köçərli adına uşaq kitabxanasında səsli kitablar vardı. Və uşaqlar kitabxanaya təbii ki, müraciət edirdi. Görmə imkanları məhdud olan uşaqlar ki, vardı, sonra sağlamlıq imkanları məhdud olan uşaqlar vardı. Bunların kitabxanaya gəlməsi ciddi bir problem yaradırdı. Biz həmin uşaqları kitabxanaya deyil, kitabxanaları uşaqların yanına, kitabları uşaqların yanına aparmağa çalışırıq. Qeyd edək ki, qarşıya qoyulan hədəflərə çatmaq istiqamətində səsli dərslik mobil tətbiqi layihəsi hazırda 3 kitabı əhatə edir və gələcəkdə digər dərsliklərin də mobil tətbiqdə yer alması mümkündür. Aynur Əbilova, Vahabi Manzadə, Lider TV.